Kamran Əsgərov birinci Qarabağ döyüşlərində dünyaya göz açmış, ikinci Qarabağ döyüşlərində şəhid olmuş vətən övladı idi. Könüllü olaraq döyüşə qatılıbmış. Qohumunun sözlərinə görə çağrılana qədər hərbi komissarlığa demək olar ki, hər gün gedirmiş. Anası deyir ki, Kamran orta məktəbdə oxuyarkən belə hərbi geyimlərə maraq göstərir, hər də görsə geyinərmiş. Şəhid olmaq arzusu imiş. Ağdır istiqamətində döyüşdə olarkən yoldaşlarını xilas etdiyi ərəfədə sanki şəhadətini hiss edibmiş kimi ailəsinə son zəngini idi. Bacısını övladlarını həvalə edib, onlardan ailəsinə müğayət olmasını tapşırıb, cümləsini tamamladığında da yaxınlığına düşən minamiyot mərmisi nəticəsində şəhid olub. Əsgərova Leyla Məhəmmədqızı Tovuz rayonunun Dicirdaxan kənd sakini. Oğlum Əsgərov Kamran Bayramoğlu. 1993-cü ildə anadan olub həmin öz kəndimizdə yaşayıb, sonra əsgəriyə gedib Naxçıvanda, orada da sərhəddə olub. Sonra gəldi, getdi Maxeriyə, qaralarda olub. Qaralardan sonra da orada həmişə də əsgərlərə, onu tanıyanların hamısı bizim evə gəlir. Əsgərlərə nə qədər kömək eləyirdi. Haradasa 2015-ci ildə, 2014-də. Sonra da yoldaşınla nə səzə adlığa görə Maxeylikdən çıxdı. Dedi, mən gedirəm ana, yenə qadif getmək istəyirəm. Getdim Şəmkirə, dedilər, bu korpusda olmaz, başqa korpus. Bana inanmadı, sonra öz getdim. 11 nəfərlə dedi, mən gedəcəm, dedi, dura bilmirəm. 11 nəfərlə getdi, sonra madəmədən getdi, heç bircə qızının üzündən öpüb getmişdi. Heç kimlə görüşmədi ki, məni qoymayacaqlar. Özümün çoxdan karzısı idi. Elə orta məktəbdə oxuyanda da vayinli paltar axtarırdı, tapir gətirir, giyinirdi. Getdi, gedəndən sonra Bərdə Tərtər korpusunda. Ondan sonra heç bir məlumatımız olmadı. Ağdərə istiqamətində yaralı yoldaşlarına kömək eləyəndə şəhid oldu. Bircə arzusu idi. Ayın 30-unda gəldi bizə, dedi, mama, dedi, mən işim düzəldi, sən düzəltmədiyinə baxma. Maxı kimi getdi? Maxı, könüllü getdi. Ən axırıncı gedişdə rayonumuzdan elə 11 nəfər oldu. İzdən saat 7-də qızının cığaz üzündən öpüb kirədə qalıyırdılar. Gedib, dedi, mama, bizə imkan vermir ermənilər, saat 5-i günü. Mama dedi, onsuz dedi, vətən sağ olsun. Ancaq dedi, nə qədər dedi yoldaşlarımız, nə qədər yaralılar. Dedim, qormursam dedi, yox. Yaralıları biri deyib üşüyürəm, pusulatını çıxardıb ona vermişdi. Ona görə biraz oğlumu çətinliklə tapdı. Yəni paltarını verir. Paltarını, üst paltarını adı yazılan, bir də vayenli biletini gətirib veribdi oğlan. Bərdədən idi, ondan özümüzün rayonlarımızdan da var idi. Həmən oğlanla da gəlib triflər zada, yevlağa. Oğlum biraz onda zad illədi. Hamısı axır gəlir ki, nə gözəl insan idi. Adicə rayonumuzda da ki, onu tanıyanların hamısı tez-tez onun ziyarətinə gəlir. Sonra biz bildik, biz gedirdik, axtarırdıq. Hamısı deyirdi, salamatdır. Sən demə, oğlum Ağdərədə o könüllülərin hamısı nəsə zada düşüblər mühasirəyə. Onda da gətiriblər Yevlağa, 7-si günü gətiriblər. Biz də 19-una kimi biz axtarışda olduq. Heç yerdən bizə məlumat vermədilər. 20-si günü... Hansı ay? Oktyabr ayının 21-i günü, 22-si günü, 21-i günü qaynımın oğlu onlara demişdilər. Onlar da bizə demişdilər ki, qoy gedək bəlkə yalandır. Gedib onlar tapmışdılar Yevlağ zadında, xəstəxanasında. Qaynımın elə bil kürəkənləri, birdəki oğlu. Saat 3-də də bizə məlumat verdilər. Gecədəki oğlumu sağ olsun devlətin özü, hamısı icrabatçılarımız, kənd sovet, hamısının köməkdarlığından evladımı
Bildim ki öz evladım da onları da görmüştük. Yoldaşımı da aparmıştı, özümüz de gördük. Özünün arzusuydu o paltarda giyinim, fərlənmək. Mən nə də bilərəm, hər kəs öz sənətini seçib. Hər şeyini, hər sözünü deyirdi. Mən axırıncı dəfə 6-cı gün mazəng eləyəndə dedim, mama dedi. Arzum odur ki, bircə evlat, heç kimi, hamıdan çox evlatlarını. Dedi, mama dedi, mənim dedi evlatlarımı, yox, Eminə dedi, hazırlıqlı ol da, 13 nəfər qalmışıq. Ermənilər yağdırır, hamısı da dedi, imkan vermirlər. Elə onunla da yarım, mən turladım telefonu, nəvəm götdü, dedi, nənənə bax, nənəni sağ tavşırıram. Sonra kızma zəng eləyib, deyib ki, benim evlatlarımla bəlkə sən baxasın. Elə onunla da səsi kəsilib, sən demə, elə onunla da böyrünə düşür. Axırıncı sözü kızımla olub. Kızma deyib, evlatlarımla ancaq sana, sən evladına da anamı tavşırıram. Ölmürüm, nə qədər ölməyəm idi, ağır yatmışamsa da. Oğlum deyirdi, gedeceğim, üçü günü danışdı ki, mama, yağçadı yerim. Mən dedi, hələ arvadım, uşağımı da gətirəcəm, dedi, bura gözəl yerdir. Arzısı oydu, ancaq bayinli paltarında. Mən Əsgərov Bayram Vəlioğlu, şəhid Əsgərov Kamran Bayramoğlunun atasıyam. Mənim oğlum vətən üçün, il üçün gedib vuruşub. Sağ olsun. Qurbansız, şəhidsiz torpağımızı azad eləmək qeyri-mümkündür. Bizim şəhidlər olmasa torpağımız indi azad olmazdı. Çox sağ olsun. Azərbaycan ordusudur. Prezidentimiz, baş komandanımız, Allah onlara kömək olsun. Tək ki, bizim axırıncı şəhidlərimiz olsun. Bundan sonra bizim analar heç vaxt ağlamasın. Nə deyim, vallaha, mənim oğlum qorxmaz bir uşaq idi. O qaralarda qulluq eləyəndə də mən oraya çox getmişdim, hərbi xidmətdə olmuşdum. Mən özüm qaraları çox yaxşı tanıyıram, o da oraları tanıyır. Orada gözəl hərbi xidmət eləyib, həmişə komandirlərlə söhbət eləyəndə onu tərifləyirdilər. Bizim qazimiz o gün televizorda göstərdiyimiz Maarif Süleymanov, onun haqqında istədiyin qədər danışa bilər. Onunla da çox yaxşı münasibəti var idi. Mənim, nə deyim, bütün analara, atalara səbir diləyirəm. Bütün şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Qazilərimizə Allah şəfa versin. Mənim sizdən bir xahişim var indi. Mənim oğlumdur məsəl üçün. Mən də istəyirəm əbədi yaşasın. Bütün prezidentimizdən mi, Ali Baş Komandamızdan mı? Çox böyük köməklər göstərilib bizə, Allah canını sağ eləsin. Bizim rayon hərbi vankomatı, kənd icra nümayəndəsi, rayon icra nümayəndəsi həmişə bizə dayaq olub. Gəliblər, gediblər arxamızdan, maraqlanıblar. Bircə arzum odur ki, mənim oğlumun oxuduğu liseyi, toz peşə liseyi, əgər imkan olsa onun adına əbədiləşdirilsin. Bir də cəzə olsa bir dənə xatirə bulağı kəndimizə su çəkilir. Şəhidin adına bir dənə xatirə bulağı kompleksi. Burada küçəmizin başında, valla, imkan olsa əgər özümüzdə köməkliyə eləyərik, canı sağ olsun qohum əqrabanın da, siz media işçilərinin də düzəldə bilərik. Balaca nəvələr də gözümüz üstə yeri var, mən balamın balalarını həmişə başımda icra tutacağım. İki nəvəm var, hələ onunla da xoşbəxtəyəm ki, bəziləri var ki, həyatda heç bir nişanəsi qalmayıb. Yenə Allah rəhmət eləsin bütün şəhidlərimizə. Heç olmasa mənim iki dənə gözümün ışığısa da var. Qorxmaz uşaq idi. Mən şəxsən Kamranın döyüş yoldaşları Bərdədən o gün buraya gəlib, Allah canını sağ eləsin. Deyir, mən bir həftə Kamranla bir stəkəndə çay içmişəm. Kimiz bir qravatda yatmışıq imkan olanda. O qədər xətirini istəyirlər. Bütün o uşaqlara da, sadəcə bizim papanidədir, hospitalda. Onlara da can sağlığı, şəfa arzulayıram ki, onların Allah elə imkan versin ki, qəlpələr var bədənində çıxardıblar. Mənim öz oğlum da gözüm əlimlə görmüşəm, yaralanmışdı, qəlpə yarası var idi. Bütün qazilərimizə yaralı, qazilərimizə şəfa diləyirəm. Qazilərin şəhidlərimizə Allahdan səbir diləyirəm. Sağ olsun, dövlətimiz onun qayğısı həmişə imkanımızdadır. Sağ olsun, Ali Baş Komandarımız
Bir də analarımız, atalarımız yazıqdır. Belə müharibə görməsin. Tək ki, bu son olsun. Mən Əlif Rəfal Cahangiroğlu, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah yaralı qazilərimizə kömək olsun. Allah əskərlərimizi qorusun. Kamran qorxmaz oğluydu. Mən bir köhnə qazi kimi 90-92-ci illərdə onda Kamran uşaq idi hələ. Həvəslənirdi vayını formu ilə. Qorxmaz uşaq idi. Düşdüm ki, bu gedir. Allah yenə rəhmət eləsin. Çox rəhli uşaq idi. Çünki hər oğul ərzə yazıb getmirdi. Demirəm səfərbərlikdən getdi, yox. Günlərdən vankomatın qabağında getdi. Vankomatı bezdirdi getdi. Mənim daim oğuldu şəhiddir. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Müharibə itkisiz olmur. Cəmi şəhid anaları qarşısında baş əyirəm. Ana, mən şəhid oldum.